bu tür xəbərlər paylaşdığımız üçün erməni şərəfsizlər kanalımızı şikayətə spam edirlər. Sizlər xahişin videolarımızı maksimum səviyyədə bəyənək ki, dəmir yumruğu unutmasınlar. Şərhlərdə böyük hərflərlə Xankəndi Azərbaycandır yazmağı unutmayaq. Müğənni Aynur Dadaşovanın bacısı İlhamə xanım ağır əməliyyat keçirib. Oxu24.com bizi. Mediaya istinadən xəbər verir ki, bu haqda sənətçi sosial şəbəkə hesabında məlumat verib. Müğənninin qohumu bildirib ki, İlhamə xanım iki ağır əməliyyat keçirib. Əməliyyat yolu ilə onun orqanı götürülüb. Hazırda özünü yaxşı hiss edir.